Qazan xanın islahatları. Qazan xanın islahatlar keçirilməkdə əsas məqsədi əhalinin istismarını nizama salmaq, əhalidən vergi toplanmasının nizama salınmasıdır. Dövlət xəzinəsinə gəlirlərin davamlı axınını təmin etmək, Moğol əyanlarının özbaşınalığına son qoymaq, Siravi Moğollara torpaq sahələri vermək və onların yaşayışı üçün şərait yaratmaq. Qazan xanın islahatlarının təşkilində və həyata keçirilməsində vəzir, tarixçi alim Həkim Fəzullah Rəşidətinin böyük rolu olmuşdur. Qazaq xan torpaq, vergi, məhkəmə, rabitə və ticarət sahələrində islahatlar keçirilmişdir. Torpaq islahatı. İslahatın əsasında Moğol qoşun hissələrində qulluq edənlərə torpaq sahələri verilməsi təşkil edildi. İqtadlanan belə torpaqlar incu, divan və bayrat adlanan istifadəsiz qalmış torpaqların hesabından verilirdi. Mühit 3-cü ildə verilmiş qanuna görə kəndlilərin bir yerdən başqa yerə getməsi qadağan edildi. İqtisad torpaqlara satılıb alınma, bağışlanma, geciz və ya başqa şəkildə digərlərinə verilə bilməzdi. Bayraq torpaqları qeydə alındı. Onların sahibkarlığı müəyyənləşdirildi. Becərlənmə torpaqlar da satın alınanlara dövlət torpaqlarına qatıldı. Sahibkarlar bu torpaqları lazım gələrsə sata, bağışlaya və icarəyə verə bilərdilər. Dövlət vergilərinin miqdarı torpaqların məhsuldarlığına əsasən müəyyənləşdirildi. Vergi islahatı, vergilərin növləri, həcmi, toplama üsulu, vaxtı kimi məsələlərə dəqiq qayda-qanun yaradıldı. Vergi verənlərin siyahısı tutuldu. Hər bir kəndin, şəhərin ödəyəcəyi vergi məbləği lövhələri həkk olunub, baxımlı yerlərdə nümayiş etdirildi. Qeyri-qanuni vergilərin toplanması qadağan olundu. Vergi toplanması Mərkəzi Divanına həvalə olundu və vilayət hakimlərinin bu işə müdaxiləsinə yol verilmədi. Vergilərin toplanmasının icarəyə verilməsi üzərində ciddi nəzarət qoyuldu. Vergi islahatı kəskin mübarizə şəraitində həyata keçirildi. Məhkəmə islahatı ölkədəki hüquqi qanunsuzluqların, özbaşınalığın, rüşvətxorluğun məhkəmələrdəki yartılmaz vəziyyətin qarşısına almağa yönəlmişdir. Əsas diqqət qazı vəzifəsindən layiq lidin xadimlərin təyin olunmasına yönədilmişdir. 30 illik tarixli keçmiş ittiham sənədləri öz qanuni güvəsini itirmiş elan olunubdur. Mühakimələr üçün alınan ödənişlər dəqiqləşdirildi. Şəhər, mahal, kənd və s. qaydaların səlahiyyətləri müəyyənləşdirildi. Qazı vəzifəsinə təyin olunanlardan qanuna ciddi əməl edəcəkləri barədə iltimas almaq tədbiq olundu. Lakin Qazan xanın məhkəmə islahatı tam şəkildə həyata keçirilə bilmədi. Rabitə islahatı ölkədə vahid rabitə sisteminin yaranmasına səbəb oldu. Əsas yollarda hər 3 farsaxdan bir rabitə dayanacaqları yamlar yaradıldı. Yamlara əmirlər təyin olundu. Onların sərancamına lazımi qədər qulluqçular, atlar, qoşqu vəsaiti vəsailə verildi. Rabitə poçt xidmətləri üçün əhalidən vəsait yığılması qadağan edildi. Rabitə sahəsindəki islahat 2 il müddətində həyata keçirildi. Ticarət islahatı. Vahid pul sistemi yarandı. Çəki və ölçü vahidləri sabitləşdi. Ticarət yollarında və bazarlarda könmük toplanması, kervanların ticarət mərkəzlərinin qorunması üçün əsaslı tədbirlər görüldü. Qazanxanın islahatları nəticəsində əhalinin vəziyyəti nisbətən yüngülləşdi. İqtisadiyyatda canlanma baş verdi. Mərkəzi dövlət müvəqqəti olsa da gücləndi və Xüləğülər dövlətinin labi tənəzzüllü bir müddətə təxirə salındı. Qazan xanın tədbirlərinin müsbət nəticələrinə baxmayaraq, Əbu Səidin dövründə mərkəzi hakimiyyətin zəifləməsi Qızılı ordu xanlarının Azərbaycanə yiyələkləri ölkənin təsərrüfatına, iqtisadiyyatına güclü zərbə oldu. 14-ci əsr ortalarında Cəlalə hökmədarı Şeyxüvəzin həyata keçirdiyi islahatlar təsərrüfatda və iqtisadiyyatda müəyyən canlanmaya səbəb oldu. Ölkədə abadlaşdırma işləri aparıldı. Suvarma kanalları çəkildi. Əkinçiliyin və heyvandarlığın inkişafı üçün şərait yaradıldı. Lakin 14-cü əsrin 80-ci illərində Toxtamış və Teymurun ara verməyə hücumları təsərrüfat və ixlayatın geriləməsinə səbəb oldu. 13-14-cü əsrlər Azərbaycan mədəniyyəti. Azərbaycanda təhsil sisteminin əsasında məktəb və mədəssə təşkil edildi. Məktəb əsasən ibtidai təhsil verən elm ocağı idi. Əsas diqqət şəriət dərslərinə, Quranın oxunmasına yönəldilmişdi. Yetim uşaqlar təhsil almaq üçün Darül İtam, Beytül Təəlim adlanan məktəblər fəaliyyət göstərirdi. Məzhar form adılanan qıyabi təhsil də mövcud idi. Məddəselər əsasən orta təhsil verirdi. Məddəsələdə dini təhsilə yanaşı dünyəvi təhsil də verilirdi. Burada tədrislə iki müdarris məşğul olurdu. Məddəselərin xərcləri şəxsi hesabdan və ya vəq əmlakının gəlirlərindən ödənilirdi. Təbrizdə Rəbiiləşid məhəlləsində fəaliyyət göstərən ali mədrəsə Bağdadın Nizamiya mədələsəsindən sonra şərqdə yaradılmış ikinci ali təhsil ocağı idi. Onun təsirlədcisi görkəmli alim, dövlət xadimi Həkim Fəzullah Rəşdətin olmuşdur. 20-ci əsrin əvvəllərində kimi Azərbaycanda və İranda bu tipli mədrəsə olmamışdır. 259-cu ildə Urgənç və Reyrəsiz xanlar əsasında Marağada Nəssəfin Tusinin rəhbərliyi ilə tikilmiş Rəsədxana və 14-cü əsrin əvvəllərində Şamqazanda tikilmiş Rəsədxana Şərqdə Azərbaycanı Astronomi elminin mərkəzinə çevirdi. Marağa Rəsət xanısı Səmərqənddəki Uluğbəy və Təkinəsət xanlarından elmi fəaliyyətində müsbət təsir göstərdi. Nəsrəddin Tusi Hülaqə hökmdarı Abaqa xanın vəziri olmuşdur. Onun Zic-i Elxani, Əxlaq-ı Nasir, Təhriri Öqlidis və s. əsərləri vardı. Azərbaycan alimi Məhəmməd Naqçivanın sağlamlığı insanın əqli və fiziki inkişafının özəyi hesab edilirdi. Məhəmməd Naqçivanı uzun müddət dövlət katibi və ölkənin başqası da işləmişdir darüşşəfaların və daruxanaların olması haqqında məlumatlar vardı. 13-14-cü əsrlər şək tarixşünaslığının Qızıl dövrü adlandırılır. Bu dövrün tarixçiləri çərilsində Fəzlıullah Rəşəddin, Gəncəli Kəkos və Nizaməddin Şahmi daha məşhur idilər. Bu lakin dövlətinin baş vəziri, tanınmış tibb, tarixçi Fəzlıullah Rəşəddin 14 əsərin müəllifidir. Bu əsərlərdən bir hissəsi tibbə, bir neçəsi tarixə, biri kənd sərfətə nəsr olunmuşdur. Alimin Camiat Təvarih əsərində Hülayqı xanların Qazan xanın hakimiyyətinin sonuna kimi olan dövr müfəssəl şərhi olunur. Gəncəli Kirakos 13-cü əsrdə Cənubi Qafqaz-Albaniya arasındaki baş vermiş hadisələrdən bəhs etmişdir. Nizaməddin Şami Teymunun Azərbaycanə yürüyüşü və baş vermiş hadisələri şərh etmişdir. Coğrafiya sahəsində Zəkiriyyə Gəzvini, Həmdulah Gəzvini və Əbdirəşid Bakovunu göstərmək olan. Dilçilik sahəsində Hinduşah Naqçivanı, Məhəmməd Naqçivanı və əsrlərin Əndalusluluğunu göstərmək olar. Azərbaycan dili ifadəsi işlədilməyə başladı. Əsrlərin Əndalusluluğunu Ərəb dilində yazdığı 2300 sözə əhatə edən türk-ərəbcə lüğət Türk dilinin dərk etmə kitabında Azərbaycan dilinin mətaloqiyası və sintaksisi özəksini tapdı. Dövrün ən məşhur filosofları Əminəddin Təbrizi, Şihabəddin Şöhrebərdi və Mahmud Şəbistəridi. Mahmud Şəbistəridi Gülşən-ı Rəs və Səadətnamə əsərləri ilə məşhurdur. Memarlıq və incə sənət 13-14-cü əsrlərdə Azərbaycanınında memarlıq daha da inkişaf etdi. Aran, Naxtəvan, Şirvan, Təbriz, Abşeron memarları qiymətli sənət nümunələri yaratdılar. Moğolların ikinci yürüyüşü zamanı tamamilə dağıdılmış Gəncə 1239-cu il ilə bərpa olunmağa başladı. 13-cü əsrin sonu-14-cü əsrin əvvəllərində Sultaniya şəhəri tikildi. Qazanxan Xəzər dənizi yaxınlığında Mahmudabad şəhəri inşa etdirildi. Bu dövrdə Məddəkəndəki dairəvi qala və dördküncülü qala, Nadaran və Ramana qalları inşa edilmişdir. Naxçıvanın Cuğa kəndi yaxınlığında tikilmiş Gülistan türbəsi Məmnəxatun türbəsi üslubunda inşa olunubdur. 1305-13-cü ildə də Sultaniyədə Olcaytı Xuda bəndə türbəsi tikildi. 1322-ci ildə Bədə türbəsi tikilmişdir. Qarabağlar kəndində memarlıq kompleksindəki türbə Qarabağlar kompleksindəki qoşa minarəni birləşdirən başdağ 14-cü əsrin əvvəlində Hülaqıxan arvadı Qutay xatanın şərəfinə inşa olunmuşdur. 14-cü əsrin əvvəlində Təbrizdə inşa edilən Əlşah məscidi o zamankı müsəlman aləminin ən möhtəşəm məscidi idi. Sonralar Ərq Qalas adı alınmışdır. Münich 19-cu da Yusuf ibn Əhmədin hazırladığı bədii kəsa indi Londonda Viktoriya və Albert muzeyində saxlanılır. Münich 99-cu da Əbdüləziz ibn Şəráfəddin tərəfindən Teymun sifarişi ilə Təbrizdə hazırlamışdıyan hazırda Sankt-Piterburqda Ermitaj muzeyindədir. Bu dövrün musiqiçilərindən Səfiyyəddin Urməvi və Əbdülqadir Məraqəi olmuşdur. Məraqəi ilk dəfə muğamların təsnifatını vermişdir.